Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 7 oktyabr 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Yenə də aylıq proqnozlar soruşanlar var ki, varmı, yermisiz tapa bilmirik. Bu videonun son 20 saniyəsində hamısı var. Sadəcə üstündən vurub baxmaq kifayət edər. Dədim ki, bu məlumatları biləsiz. Bu gün şənbə günü, dünən yarım iş günü deyirlər, kimis istirahət edir. Sizə yaxşı istirahət arzuluyuram və neçə dəfə sizlərə müraciət elədim ki, hansısa bir şəhid varsa, şəhid ailəsi varsa, onun haqqında bizə məlumat göndərin. Ya mümkünsə ünvan deyən gedək, çəkək bu 44 günlük savaşda istəyirəm o acı qəla yaddan çıxan, unudulmuş şəhid ailələrində olaq, onları tanıdaq. Çünki şəhid ailələrinə övladlarının gündəmdə olması lazımdır, unutulmaması lazımdır. Onların ürəyinə sərin su səpər və e, belə bir təşəbbüslə hələ ki heç kim çıxış eləməyib. Gəl Əliyəsiz, siz mənə ünvan deyirsiz. Yaxtı haqqında lap məlumat göndərin, bir dənə də, də şəkilin göndərin. Mən efirdə ondan bir süjet düzəldim. Amma eləmirsiniz. Bir sava biş, vətən-vətən deyirik, nə bilim, canımız vətənə qurban, vətən sağ olsun, şəhidimiz var, şəhidlərimiz falan filan, amma aktivlik göstərmirsiniz. Yəni mən sizə belə bir təşəbbüslə müraciət edirəm. Xahiş edirəm olur da kimsə qonşusu filan məlumat yazırsız, şəklinin verirsiniz, heç olmazsa o cür təsəllü verək. Elə onlar YouTube-da axdarı var. Görürəm çox şəhid anaları, adın, oğlun, şəhid filan, kəs filan, kəs o yazıb, gör heç nə çıxmır, çox pis olur. Amma gəlin biz bu ənənəni elə sizlə bir yerdə həyata keçirək. 7 Noyabrın proqnozları da belədir. Qoç bürcü Əsas diqqətinizin maliyyə məsələlərinə yönəldin. Yaxşı bilirsiniz ki, qlobal işləriniz pulsuz keçmir. Bu səbəbdən də kiməsə borc vermək fikrinə düşməyin. Sizə pul toplamaq lazımdır, məngi vermək. Ulduzlar başqalarının şəxsi işlərinə müdaxilə etməyinizin əleyhinədir. Qoçlar da biraz, mən də Qoç bürcüyəm, məngi yəni qoçlar incə məz biraz müdaxilə etmək var. Sən bunu niyə belə edirsən, sən onu belə edirsə müdaxilə olmaz. Bu gün ən azı olmaz. Buğa bürcü Kifayət qədər təzadlı ərəfədir. Hər addımı ölçüb biçməyə çalışın. Mövqeyinizə zidd hərəkətlərə yol verməyin. Qərbdə də olsa astroloji göstəricilər saat 14-dən etibarən, yəni ki, orta saat 2-dən etibarən kiməsə günəşdə getməyi məsləhət görmür. Yəqin ətrafınızda günəşdə gedinməyən adamlar olacaq bu səbəbdən. Halbuki insan günəşdə getməlidir. Əkizlər bürcü Bütün işlərinizin qaydasında gedəcəyini bildirən göy qubbəsi kiməsə yalan vəd verməyinizin əleyhinədir. Odur ki, bacarmadığınız üçün qulpundan yapışmamalısınız. Bu günlərdə, təb bu gün yox elə bu üzümüzə gələn günlərdə də dostlarınıza güvənin. Xərçəng bürcü. Günün ümumi mənzərəsi ürəyincə olacaq. Daxili süslüyünüz və fəaliyyətlə bağlı gərginliyiniz arxada qalacaq. Ətrafınızdakı dost-tanışlar isə qarşıya qoyduğunuz məqsədlərə çatmaqda sizə yardımçı olacaqlar. Şir bürcü. Əgər bu təqvimlən zövq qalıb rahatlanmaq istəyirsinizsə, mütləq səfərə çıxın. Bununla siz stress və mənəvi ağırlıqlarınızı aradan qaldıra, enerjinizi daha da saflaşdıra bilərsiniz. Ailəsevgi məsələlərində isə xırdacılığa qədəyən yol verməyin. Qız bürcü qarşınızda kifayət qədər mişli bir gün durur. E, ola bilsin ki, anlaşılmaz hadisələrlə rastlaşasınız. Əgər bunu qarşını almaq istəyirsinizsə, dua və ibadətlərinizin, nə bilim müqəddəs yerlərə ziyarətlərinizin sayını artırın. Yəni mənəvi rahatlıq verən, mənim dediyim olmaya da bilər, başqa variant, bəlkə sizdə daha e, münbət variant var. Yəni sizi rahatlaya bilən bir məkan tapın, ya yəni, insan tapın. Ola bilər el adam var, söhbət edəndə yəni, insan xeyli rahatlanır. Of variantı da ola bilər. Tərəzi bürcü. Bu gün iç rahatlığınızın təmin olunması üçün sanki zaman xeyrinizə işləyəcək. Çünki saat 12-dən etibarən maraqlı gəzintilər, əsrarəngiz istirahət və münasibətlərdə müsbət dönüş yolunuzu gözləyir. Əqrəb bürcü. Bəri başdan bilməlisiniz ki, gün ərzində enerji sərf etdiyiniz istənilən sahədə uğurlar sizi tərk etməyəcək. Silsilə uğurlar olacaq belə deyək. İstər fəaliyyətdə, istərsə də qarşılıqlı münasibətlərdə hər şey ürəyinizcə olacaq. Səfərləri isə təxirə salın. Ola bilsin səfər planlamısınız, təxirə salsaz daha yaxşı olar. Ox atan bürcü. Özünüzü gərginliyə salmayın. Uzun uzadı kimsə nə isə izahatmək enerji itkinizdən başqa bir şey deyil. Əgər bu kimi lüzumsuz işlərlə məşğul olsanız, ehtiyacınızda olan gündən zövq almayacaqsınız. Bunu belə də demək olar ki, əgər bu lüzumsuz işlərlə məşğul olmasanız, ehtiyacınızda olan bu gündən xeyli zövq alacaqsınız. Bəzən ifadələr də insanların görsən e, tam tuta bilmirlər. Neqativ ifadələrdən kimi dərhal e, əsəbləşirlər, bəyənməmə işarəsi qoyurlar. Oğlaq bürcü Bütün vacib işlərinizi saat 11-14 arası tamamlamağa çalışın. Yəni 11-dən 2-yə qədər nə işiniz var, görüm qutarın. Əmin olun ki, həmin qısa vaxtda, 3 saatlıq vaxtda qarşınızda duran vəzifələrin əksəriyyətini həyata keçirə biləcəksiniz. Bəzən 1 saatda insana elə enerji gəlir ki, bəlkə də bir gündə onu insan əlləşib buruşsa, əldə eləyə bilməs. Amma bəzən görsən saatlarla bizə saatın içində çox iş görsən, yaxda 10 saatda bir, bir saatın işin görə bilmirsə. Bax, sizdə də bu 3 saat çox enerjili saatdır. Nə işiniz var, həmin dövrə salın. Qalan vaxtlarda isə riskli və yeni işlərdən imtina etməyiniz məsləhət görülür. Su tökən bürcü, ehtiyatlı olun. Səhətinizlə bağlı xoşa gəlməzliklər baş verə bilər. Əla, xüsusda saat 12-16 arası özünüzü maksimum qormalı, əsəblərinizi cilovlamalısınız. Yəni 12-dən 4-ə qədər xüsusilə. Bu gün istənilən səfər də təxirə salın, çünki yenə də deyim, səhətiniz, enerjiniz azdı deyə ə, səfərə çıxan da insan enerjidir. Yaxın olarsa problem yoxdur, amma uzun-uzadı yol getmək sizi bir az da yora bilər. Balıqlar bürcü. E, neytrallığınız e, Neytralıq yaxşıdır insanda, amma neytralınız bugünkü ərəfədə, indi kərəfədə sizə zərər yetirə bilər. Deyirəy, nə ətdinə bağlı. Konkret seçim eləmək üçün bu gün addım atmalısınız, tərəfinizi dəqiqləşdirməlisiniz. Yoxsa çəkdiyiniz əziyyətlər hədər gedəcək. Sizi qiymətləndirən insanları, sizə rəğbət, sevgi, simpatiya göstərən insanların yanında olmağa çalışın. Amma bu gün hamda belə göstərir ki, proqnozlar inanmadığınız istiqamətdən yaranmış boşluqları, içinizdə olan, işinizdə, ümumiyyətlə sosial həyatınızda yaranmış boşluğu dolduranlar qarşınıza çıxacaq. Yəni o boşluğu dolduran insanlar tapılacaq. Bu da öz-özlüyündə yaxşıdır. Siz onlar sizi tapacaq, siz də axtarmağa başlayın. Elə bizim bu proqnozu bir gün öncədən dinləyən kimi Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.